Ancaq Mikail müəllim, mən o qədər soru-suala tutdunuz ki, doğrudan bura həyəcanlıdır. Bir dər mənim özümə gəlin. İndi nə etmək istəyirsiniz ki? Bir durun bir özümə gəlin də. Bir su içim, mənə özünüzə gəlin və alqışlayaq. Yalçın müəllimi alqışlayaq. Mən istəyirəm ki, sizə verilən bu ilahi hisslərdən bu anda istifadə eləyəsiniz və ikinci qutu hansı olacaq, onu deyəsiniz. İkinci qutu bizim 17 nömrəli. Hə, 17 nömrəli iştirakçımız. Maşallah, bura gələnlərin hamısı həkimdir, da qorxusu yoxdur. Diş ağrıyanı da olsa, nə həkimi desəm bizdə var hocam. Müəllimlərimiz də, bol həkimlərimiz də. Təzə iştirakçımız 17 nömrəli. 17 nömrəli iştirakçımız. Zəhmət olmasa, buyurun. 17 nömrəli iştirakçı haqqında söz deməmişdən əvvəl, yəni özü söz deməmişdən əvvəl, mən deyim, Yavər Niftəliyev bu oyuna qatıldı və mən daha mənim özüm aparıcı olaraq həyəcanla qorxmuram. Siz də iştirakçı olaraq həyəcanla qorxmayın, çünki Yavər müəllim təcili yardım stansiyasında işləyir. Həmin dəqiqə özümüzdən geçsək aparmağa bizim həkimimiz var. Buyurun Yavər müəllim, xoş gəlib, səfa gətirmişsiniz oyunumuza. Yalçın müəllim, təbrik edirəm birinci yora çıxdığınız üçün. Doğrudan da siz çox layiqli bir insansınız, çox humanist bir insansınız. Keçən verilişlərdə biz bir daha şahidi olduq. Mən birinci Spes Telekanalının rəhbərliyinə, Brava studiyasına böyük minnətdarlığım edirəm ki, belə bir layihəni açıblar. Düzgün qərəsi belə bir layihədir. Xalq içərisindən seçilib, işləsən hamısı. İkinci bankımız olan, bu sponsorumuz olan Banko Bakıya böyük minnətdarlığımızı təşkil edirəm ki, sağ olsun ki, sponsorluq eləyir və bizi belə bir araya yığıb. Təşəkkürlər, təşəkkürlər və... Amma bu qutunun açılmasında mən rizə eləyərdim ki, açmayaq. Rizə eləyirsiniz ki, qutunuz açılmasın hələ ki. Xeyr, çünki buradan böyük rəqəm sizsə doğrudan yalçın üçün də bəşə o qədər təşəkkür. Yox, o böyük rəqəm, yəni heç birimiz hiss edə bilməliyik. Mən onu başa düşürəm, sizin üçün qutunuz açmaq səhvi var. Ancaq yəni... Bəlkə həkim onun təzqin ölçüb. Mən özüm... Elə onu gör deyirəm, təzqin ölçüb deyə bilmənəm, əgər sizdə doğrudan o qutudan belə nəsə özünüzü sığortalayıb, istəmirsiniz ki, ilk oyunda, yəni qırmızı ilə yadda qalasın. Bəli, istəmirəm ki, qalasın. Yalçın müəllim. Ruhiyyə xanım, mən çox istəyərdim ki, siz hisslərinizi bir balaca da toplayasınız. Çünki hazırda bizim bir balaca da çox üzr istəyirəm vaxtımız olacaq. Bizim vaxtdan əvvəlsə reklamların vaxtıdır. Reklamlar. Verilişin sponsoru Bank of Baku. Sizə yaxın bankçılıq.